Salam əziz izləyicilər. Bu gün mən sizə dana quyruğundan boğlama hazırlayacağım. YouTube'da var dana quyruğundan boğlama reseptləri, amma heç birində məsələn quyruğu axşamdan mən gecə sahura duranda bastırma eləmişəm. Zeytin yağında, soğanda, ədviyyatlarla. Çünki onun müəyyən qoxulu, iyini aparsın deyənə onu elə sarımsaqlı, zeytin yağlı, belə ədviyyatlı bastırma eləmişəm. Kəkot olur. Çünkü dana kuyruğunda iyi olur. İster istemez ne kadar yutsuz da iyi olur. Haydi bismillah. Bəli, artıq yeməyimiz hazırdır. Çox gözəl, çox qəşəng alınıbdır. Məlumat olaraq bildirim ki, 3 saata bişir, asta fodda qoyulur. Qazana yarım stəkan su əlavə edilir. Videoda göstərmək yadımdan çıxdı. Bir də bişməyinə 1 saat qalmış, yarım saat qalmış kartoşkaları açıb əlavə edib təzədən ağzını möhkəm şəkildə bağlayırsınız. Nuş olsun.